nefes alabilmiyorsun. Vallahi dünende ölüm getti hemen. Hapis günde değil kardeş. Gece pencereni açabilmiyorsun. Nedendi başım çıkmış? Deyirlər o zəhərli qazları yandırırlar, biraz zərərsizləşir də. İndi o görürük axşamlardan da yuxarı mərtəbədəyik. Görürük o yanmır. Yanmır, deməli o zəhər bayra bıraxılır. Evimizdə də olur, evdə yata bilir. Pəncərəni örtürsən, yenə də evə də olur. Buranın başı özə xəstə adam, şəkərli, ondan sonra təzikli, 250. Biz belə nəfəs almaq mümkün deyə təsəvvür edirik. Haradan gəlir, bunu nəyə bıraxırlar? Nə məqsəd üçün bıraxırlar? Ya bu qurğu düzgün işləmir? Neft ayırmaz olduğundan gəlir də. Mama ilə 29-u da ilə istəyirəm. Heç bir, yəni orada nəsə əlavə işlər görüldü, dedilər ki, peritel qorunur, nəmə eləyir, inkişaf eləyir, nə eləyir. Heç bir, biz onu hiss eləmədik. Əvvəlki dövrlərdə bu çox olurdu. Bir müddət şey kəsilmişdi. Amma indi bizim pəncərəmizdən baxırıq, o neft ayırma zavodunun o məşəlləri yanmayanda, yananda iyi olmur. O məşəl olmayanda iyi vurur. Bütün balkona çıxmaq olmur. Pəncərəni açırsın, çöldən qaz iyi gəlir. Bu cərimələr, bu texnoloji prosesi pozan adamların cibindən keçsəydə biraz məsuliyyəti artırardı. O gedir SOKAR-ın büdcəsinə. SOKAR bunların əvəzini SOKAR həm Azneftin pozduğu qanunların ekologiya proseslərində, o proseslərdə zaman-zaman onlarda da pozundu müşahidə olur. Onlara görə, yəni bütün hamısında SOKAR ödəlik. Bir də ki, oğlum, nəzarət zəifdir. Ümumiyyətlə, bu qapqabağı sən fikir verirsən, ölkədə nə qədər problem var imiş. O kanalizasiyalar nə gündədir? Məyyən sahələrdə mən düşünürəm ki, kanalizasiyalar da iyidir, gedir o. Cəzalanmalıdır o adamlar. Qapda elə bil ki, pindi bir qadının evinə qonaq gəlir, əl-ayağa düşüb, başlayır evin nətəri gəldi. Yığışdırma, nəyəsə fəsadlar ortaya çıxır.